bu dəfə şəhərin mərkəzində yoxlama apardıq. Kənar şəxslərin girişi qadağandır, bu olmaz. Hansı çatışmayan qüsurları aşkar elədik? İçinə baxın, görün necə yağlar salan. Belə vəziyyətdə, sonra da bunu verirsiniz cəmata. Bu yağda çöküntünü görürsən? Yoxlamanı qaçırmayın. Ümumiyyətlə demək olar ki, təmizlənmir. Üstündə də etiketi yoxdur, düzdür. Pomidorunuz əski gəlməyib. Mən bura mənfi işarəsi vurardım, yəni pis. Sabah, saat 22.15-də. Yayımın baş sponsoru Metak Boruları. Baş sponsor Sopsan Boya və Keramika Yapışdırıcıları.